Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Uğur Marketin yanında, Ağ Parkın arxa hissəsində belə bir həyət evimiz çıxıb satışa. 1,2 sotda tikilibdir, 4 otaqlıdır. Bax, belə bir gözəl balkon da var, cüt daşdır, kürsülüdür. Belə bir padval da var. Banka balon yığmaq üçün. Keçək, maşın girən həyəti var, gördüyünüz kimi. Keçək evimizi təqdim eləməyə. Başlayaq birinci mən. Burada giriş hissəsidir. Burada belə paltar asmaq üçün yeri də var. Pilləkən altı kladovkası da var. Bura bizdə qonaq otağıdır. Qonaq otağı, bura mətbəx hissəsidir, genişdir. Burada təbii ki, sanitar qovşaq olacaq. Gördüyünüz kimi kupçalıdır. Həyət evimiz kupçalıdır. Keçək ikinci mərtəbəni də təqdim eləyək. Alqı-satqı notarial qaydada olacaq inşallah. Start qiymətdə 105 min manat qoyulubdur. Pilləkənin adı laklanıb gördüyünüz kimi. Kəməri də atılıb. Yuxarıda da 3 otaqdır. 3 yataq otağından ibarətdir. Bura ikinci sanitar qovşağımızdır. Bura bir yataq otağıdır. Keçək. Buranı da göstərək. Bura ikinci yataq otağıdır. Çox səliqəlidir evimiz. İşıqları da yandıraq. Yəni işığı yandırmağa heç ehtiyac yoxdur. İşıqlıdır evimiz. Burada balkona çıxışı var buradan da. Start qiyməti 105 min manatdır. Gəlirsiniz, baxırsınız, kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun inşallah. Sizin də satışlı evləriniz varsa bizlə əlaqə saxlayın. Əlaqə nömrəsi də profildə qeyd olunub. Hələlik bu qədər. Sağ olun.